həftənin 3-cü günü yasamaldayıq. Sadə süfrə. Salat qabında biber var, birində yoxdur. Müəyyən qüsurlara, müəyyən səhvlərə yol verib. Doğan görünüşü çox gözəldir, ancaq qaşıq rahat eləyəmir. Hal-hazırda qaşığımda tük var. Göyərtə biraz böyükdür, amma gedər. Xanım düz dedi, o kömür olmalı idi. Mənim ağız dadıma görə mənə normal gəldi. Bircə narahat olduğum şey göyərtinin böyük doğranmasıydı. Bir gün sizdə, bir gün bizdə. Bugün saat 14-də, Xəzərdə.